Sənab Prezident, Sənab Zabitlər, Respublikada güc nadirliyləri hamısı iflis vəziyyətindədir. Elədə də daxilişlər nadiri. Ona görə məsələyə kiçik prizmadan baxmaq olmaz. Rüşvət xorun kökü heç kimsə bilməz. Nə qədər ki, o polis nəfəri maşını dolana bilmir. Amma strateji əhəmiyyəti olan hər hansı bir şeydən rüşvət almaq vətənə xəyanətdir. O adam bir dənə cəzası var, ölüm. Kim cəzalanır? Heç kim. Ona görə təcili tədbirlər görmək lazım. Yəni bir-birimizi aldatmağa yer yoxdur. Mən düşündüm. Başqa konkret bir çıxış eləmək sözlərim var yoxsa yox? Yenə də deyirəm, burada vaxtımız yoxdur ki, hər hansı biografiyasına qulaq olsaq, ya filan eləyə peşmək edin. Konkret. Bizim gənclərimiz də anladılar, başa düşdülər. Və Röşən Cavadov özü mənim çalışıb, vuruşub, bundan sonra çalışacaq, Azərbaycanın yerləşdiyi uğrunda öz sayılarını göstərəcək və o bugün bizləndir, Azərbaycanın prezidenti iləndir. Siz indi prezidentin yanına qədirsiniz, sizin danışılan necə başlıqdır? Çox şükür. Bizim prezidentlə heç bir problemimiz yox. Problemimiz yox. Tamam verin bir dəqiqə. Bir dəqiqə. Belə iki siyasi oyunlar gedir. Demədim kimin arasında. İndi prezident də deyir ki, bu işlərdən xəbəri yoxdur. Bunu da anladıqlar. Düz söyləmirlər. Özü həqiqətən də o məlumatlar düz demirlər bunlara. Demək kimə necə şərif alacaq, elə çatdırır. Hər şey ola bilər. Ancaq hər halda ümid edirik ki, yəni o dərəcədə alçalmazlar o insanlar. Təxribat da olsa hamısına cavab verəcəklər, onsa da cavab verəcəklər hər hərəkətlərin görə. Bu da olsa, bir insan pisliyi də özünə yaxşı, eləyir, yaxşılığı da. Hər bir insan da elədiyi işə görə cavab verməlidir, yəni. Heç bir şərt yoxdur, şərt bir nədən. Müzələlə, Rəsulqül Əlif istifa verməlidir, yazıcıya poçtan yazıq. Bir neçə günə ki, Meydan Əlif istifa verməlisə, bunu zorla edirik. Yəni, dövlət təhsil komitəsi, Daxilişlər Nazirinin 7-ci idarəsi, Müdafiə Nazirinin kəşfiyyat idarəsi, yəni əks kəşfiyyat idarəsi, bilmirəm. Tüm günü biz onların nəzarət altında olmuşuq, həmişə də bizi görürlər. Nə məqsəddən özü də bilmirik. Hamı bilir ki, heç kim olmayanda mən tək Qarabağda vuruşmuşum. Tək. Onu da hamının yanında deyə bilərəm. O Qarabağlar da bilir, nə bilim, o sərhət kətləri də bilir. Və mən heç mən icazə verənmərəm, ya buna imkan verənmərəm ki, mənim ləkələsin, mənim bətən xainim var damqası qoysun. Burada oturan uşaqların hamısı yüz dəfə ölüm görür. Çoxu yaralıdır. Bunlar ona görə riskə gedirlər ki, indi bunların üstə vətən xainim damqası qoysunlar. Bunun Allah götürənlə...